Herkese salam. İlk dəfədir ki, bu formatda video çəkirəm. Yeni mikrofonla, yeni kamera ilə rəylərdə video axıra kimi baxandan sonra rəylərdə mənə bildirərsiniz ki, səs necə idi, ümumiyyətlə çəkilişin keyfiyyəti necə idi. İndi hal-hazırda gecədir, amma bu vloqu istədim çəkim ki, sabah paylaşım, yəni artıq bu gün paylaşım. Niyə? Çünki Temudan çox gözəl payız geyimləri sifariş eləmişəm. Asamayır. Amma mikrofonum belə. Ay kız ne koysun yedik ne? Nədir? Nə dedin qızım? Mikrofon. Puşistika var deyə asamayır olmur, amma bunu çıxardanda belə səs daha belə çox gəlir. Belə qulağa bilmirəm necə gəlir, amma gəlir. Amma mikrofonu bunu taxaq ki, belə çox olmasın. Və mənə əlimdə rahat olmayacaq bunu tutmağa. Ona görə bunu yapışdırım bura. Məncə səsim yaxşı gələr. Bu niyə belə yuxarı getdi? Aha. Deməli, Temudan payız geyimləri sifariş eləmişəm. Çox bir şey yoxdur. Çünki yolda da hələm nə qədər geyimlər, əşyalar var Temudan. Amma indi hal-hazırda bunlar gəlib. Ona görə çəkmək istəyirəm. Ayda çoxlu Temu bağlamaları sifariş eləmişəm. Çəkəcəm, amma böyük bir Temu bağlama videosunu çəkəcəm. Necə ki, keçən il çəkmişdim. Çox bəyənmişdiniz. Başlayaq. Mən Zeyna getdim kurtka almağa indidən qışa. Və gördüm ki, qəşəng kurtka yoxdur. Həqiqətən, yəni qız uşaqları üçün çox qəşəng geyimlər var, amma oğlan uşaqları üçün geyimlər mən qəşəng görmədim. Maksimum sport dəst ola bilər, amma qəşəng əhqab heç yayda da tapa bilmədim. Biraz bilirsiniz, belə çox belə Spiderman falan, belə daha estetik bir şeylər molda var. Molda da çox bahadır. Yəni eyni şey mən Temudan, Trendyoldan da sifariş verə bilərəm, düzdür? Ona görə bu səfər Temudan sifariş elədim. Burada geyimlərdir. Bir dənə də səhv eləmirəmsə eynək var. Birlikdə baxaq. Və Zeynuşa mən kurtka sifariş verdim. Elə ən birinci də bu kurtka çıxdı buradan. Deməli, belə rəngi var, xaki rəngindədir. Mən həmişə, ümumiyyətlə özümə belə, bu yəqin ki, uşaqlıqdan məndə belə yadımda qalıb ki, 1 razmeri, 2 razmeri böyük götür hər şeyi. Təbii ki də elə koftalar var ki, yəni XS götürürəm, yəni böyük götürmürəm, amma əqqabı da, odur budur böyük götürürəm. Necə kurtkadır? Məncə qəşəng kurtkadır. İçinə baxın, mexlidir. Baxın görüm, içi də mexlidir. Eyni bu tip kurtkalar de facto-da LC-2-də var. Məncə çox qəşəngdir. Əsas içi istidir. Belə. Məncə əla kurtkadır. Mən elə oğlum məndə 9 aylıqdır. Mən də 9-12 götürmüşəm. Elə bu qış bu kurtkanı giyinəcək. Bütün qış istəyirəm ki, məsələn, bu kurtkanı giyinsin. 1-2 dənə də bir şey almışam çünki buradan. Amma tam istədiyim qış kurtkası tapmadığıma görə artıq Temudan aldım. Amma qəşəngdir, razıyam. Mən düşünürdüm ki, bunun içi, siz o çox yumuşaq olan tüklər olur, elədir. Amma yox, əməlli başlı, yəni kurtkadır. Və belə kurtkaları mən molda görürəm həmişə. Digər rənglər də var idi. Qara rəngi var idi, krem rəngi var idi. Birinci düşündüm ki, qara rəngi. Sonra dedim ki, mən balaca uşağa qara rəngi niyə alım ki? Biraz rəngli, biraz fərqli bir şey olsun. Və krem rəngini də dedim çirklədəcək, qusub eləyər, kaşa tökülər ağzından. Amma bu kurtkanı çox bəyəndim. Sonda da sizinlə link paylaşacağım. Əgər həmən mən aldığım məhsulları almaq istəsəniz, siz də özünüzə sifariş verə bilərsiniz. Keçirik ikinci məhsula. Bu koftadır. Bu koftanı mən çoxdan da düşünürdüm alım, almayım. Hələm heç rəylər yox idi bu koftaya. Daha sonra rəyləri gördüm, kimin əynində necə görünür və bu koftanı qərara gəldim ki, sifariş edim. Amma mən elə bildim ki, bu bodidir. Amma bu body deyilmiş. Bu belə koftadır. Mən XS sifariş verdim. Çünki bilirəm ki, belə materialda koftalar
sən ki giyinirsən 1-2 saata əyninə boş olur. Ona görə mən XS sifariş elədim və hələm üstə deyərdim ki, əynimə biraz da böyükdür. Vloqa sona kimi baxın, çünki bunları hələ mən əynimdə də sizə göstərəcəm. Eynəklər Ensarjoe. Bu eynəklərin orijinalı çox bahadır və eynəyə heç vaxt o qədər pul vermərəm. Bu eynək çox qəşəngdir axı. Bu eynək çox qəşəngdir. Bunu necə bağlayıblar? Necə açım bu eynəyi? Gərək mən bunu qırım. Hə, açdım. Baxa görək necə görünür. Necəyəm? Məncə mənə bu eynək yaraşdı. Sifariş verdiyim payız kurtkasına məncə çox yaraşar. Qəşəngdir qızlar. Çox belə cooldur. Qaşlarımı gizlətmək istəsəm, belə eləyirəm. Belə, yox, belə daha qəşəngdir məncə. Super. Bu eynəyi bəyəndim. Keyfiyyəti də yaxşıdır. Qıraqlarında yazı yoxdur. Mən sevmirəm ki, fake giyinəndə, bu fake sayılır da, düzdür. Heç olmasa qırağında o yazı olmasın. Yəni, son vaxtlar fikir verirəm ki, fake giyinəndə çox belə, ən çox da Miu Miu brendinə aiddir, giyinirlər. Amma bu görünür ki, bu fakedir. Yəni, onlarda heç belə kolleksiyada bir şey yoxdur. Məsələn, mən ala bilərdim bunun fake'ını, orijinal, yəni görünüş əslində eynidir. Qırağında da, məsələn, buralarında eyni yazı var. Amma mən onu almadım. Mən Temu'dan aldım. Çünki, yəni, daha ucuz, daha simple. Niyə mən gedim ona o qədər pul verim? Burada nə var? Burada da kofta var, amma çox qəşəng deyə bilmərəm. Rəylər çox fərqli idi. Kimsə deyirdi ki, çox pisdir, kimsə deyirdi ki, çox yaxşıdır. Amma sizə deyim ki, orada yazılmışdı ki, bu nabuk materialındadır. Amma məndə hal-hazırda dəri kimidir material. Koftanın da şəklini burada qeyd edirəm. Heç mənim başım bura girər. Mən bilmirəm, mənim başım bura girərmi? Bu dəri cırılar. Bu kofta vintage stildədir. Amma yenə də giyinərəm, çünki mənə elə gəlir ki, bu mənə balaca olacaq. Və ən sonuncu bağlama bu bağlamadır. Bu bağlamanı çox düşünürdüm, alım, almayım. Tək buna mən 50 manat pul vermişəm. Əslində 50, 60, 70 manata burada da çox gözəl bu stildə kurtkalar, gödəkçələr var, paltolar var. Amma nədənsə inandım Temuya. Dedim ki, Temuda qəşəng mal çıxa bilər və yoxlayaq. Rəngini bəyənirəm. Orada kiməsə çox rıj rəngdə gəlmişdi bu kurtka, amma rəngini bəyəndim. Mən bu rəngi istəyirdim. Bilmirəm orada necə görünür, amma tünd korичневый rəng istəyirdim və bu da tünd korичневый rəngdir. Materialı da yumuşaqdır. Alt hissəsi də gəlib. Aha. Gərək mən bunu giyinim əynimə. İndi sizə bunları əynimdə göstərəcəm və yenə də qeyd eləmək istəyirəm ki, hələ də mənə abunə deyilsinizsə, abunə olmağı unutmayın. Söz verdiyim kimi də əynimdə göstərəcəm hər birini. Bu kurtkanı bəyəndim, detallarını da bəyəndim. Məndə M razmeri idi. S özüm sifariş etmədim ki, daha da oversize olsun. Hətta deyərdim ki, kaş ki L sifariş verərdim. M yox, istəyirəm ki, daha da oversize olsun. Bizdə burada Bakıda mağazalarda Zara'da olan bu kurtkaların fake'larını satırlar, amma 80 manata, 90 manata. Zara'da isə 200 manatdır. Mənim də heç eynən o kurtkadan xoşum gəlməmişdi. Mənim bu kurtkadan daha çox xoşuma gəldi, amma çox bənzəyirlər. Amma deyərdim ki, bu daha cooldur. İkinci aldığım bu kofta.
onu deyim ki, başıma oldu. Başım o koftaya girdi. Mən sifariş verəndə bunun 2 cürü var idi. Mən çaşıb bunu səbətə əlavə eləmişəm. Yəqin ki, endirim bunda var idi. Digəri kurtka kimi idi. Materialı da, rəngi də daha tündü idi. Amma sizə deyim ki, bu sanki mənim rəngimi hətta açdı, bəyəndim. Bayaq qeyd etdiyim kimi daha çox vintage stildədir. Bunu da qəşəng bir kombinləmək olar. Bəyəndim, siz də ala bilərsiniz. Üçüncü sifariş verdiyim bu kofta. Qəşəngdir, bunu da ala bilərsiniz. Yəni pul verdiyimə peşman deyiləm. Mən elə bildim ki, əynimə hələm boş olacaq, amma yox. XS çox gözəldir. Yaxşı ki, S sifariş eləməmişəm, çünki üzərdim. Elastik materialı da var. Səhv belə sifariş eləsəniz, məncə olacaq əyninizə. Tam obraz bu eynəklərə mən vuruldum. Bu eynəkləri də sifariş edə bilərsiniz. Əgər kobud stil sevirsinizsə, okey olar. Vlog isə qısa oldu, amma məncə biraz faydalı və maraqlı oldu. Son vaxtlar Trendyol və Temu şopaqolik olmuşam. Çoxlu videolar gələcək. Evdə nə qədər açılmayan bağlamalar var. Məni də izlədiyiniz üçün təşəkkürlər. Rəy bildirsəniz, abunə olsanız çox sevinərəm. Sizinlə sağollaşıram, amma həmişəlik yox.